qiymət verdiniz. Siz bütün o təxribatlara baxmayaraq bizə dəyər verdiniz. Haqqa, sizin üçün savaşan insanlara arxa oldunuz, dəstək oldunuz. Məni hələ 2005-ci ildə mənə verdiyiniz dəstəyə görə sizin hamınıza öz təşəkkürümü bildirirəm. Eşq olsun sizə deyirəm. Hanımlar, hörmətli bəylər, bu günləri mənim dostlarım, mənim vəkillərim burada Azərbaycandakı korrupsiyadan danışırlar. Haqlıdırlar, çünki bu bizim bir nömrəli problemimizdir hal-hazırda. Çünki Azərbaycanın çox böyük sərvətləri var. Bir var ki, Allah Teala bizə sərvət verməyə, biz də olana qail olaq. Bir də var ki, Azərbaycanın yerinin altı üstü qızıldır. Burada İbrahim bəy çox düzgün izah elədi. Hər gün qiymətdən asılı olaraq 70-80 milyon dollar Azərbaycana pul gəlir. Neyniyirlər o pulları? Burada qeyd olundu. Təkcə həmin o yollardan, körpülərdən, saraylardan söhbət getmir. Əslində o pulların 3də biri, 4də biri həmin tikintilərə gedir. Qalan o 4də 3-i oliqarxların, nazirlərin, dövlət rəhbərlərinin ciblərinə gedir. Həmin pulu mənimsiyirlər, az gözlüklə mənimsiyirlər. Heç doymur gözlərim. Azərbaycanın ən gözəl güşələrinin hamısını hasarlayıb özəlləşdiriblər. Baxın, yəqin xəbəriniz var. Azərbaycanın gözəl təbiəti olan bütün əraziləri, Şəki, Zaqatala, Qəbələ, İsmayıllı, Şamaxı, Xızı, Lənkəran, Lerik, Yardımlı, Goranboy, Göygöl, bütün yaxşı bizim ərazilərimizi, harasını, bizim ən yaxşı ərazilərimizi çox təəssüf ki, erməni işğal edib. Ermənidən qalan nə qalıbsa, onları da bunlar işğal ediblər. Hər yerdə özlərinə qəsrlər, villalar tikdirirlər. Dövlət hakimiyyətini... Biz sizlə fəxr edirik. Siz narahat olmayın. Siz narahat olmayın. Heç niyə fikir verməyin. Bizim bu görüşümüz razılaşdırılmış bir görüşdür. Fikir verməyin. Heç kim heç nəyi dağıda bilməz. Narahat olmayın. Görüşümüzü keçirəcəyik. Az diqqət eləyin bu təxribatçılara. Deməli, bu adamlar Azərbaycanın hər yerində villalar tikdirirlər. Azərbaycan nədir ki, dünyanın hər yerində villalar alırlar. Alsınlar əgər özləri bacarsaydılar, özləri qazansaydılar, biz onların pulunu sayan deyildik. Özləri bacarmırlar, özləri qazanmırlar. Sizin, bizim pulumuzu mənimsiyirlər, oğurluyurlar, bizim cibimizə girirlər. Bizim övladlarımızın vəsaitlərini mənimsiyirlər və istəyirlər ki, bu vəziyyət əbədi olaraq davam etsin. Bizim mübarizəmiz ondan ötürüdür ki, bu oğruları, bu xəzinə dağıdanları, bu büdcə dağıdanları məsuliyyət daşımağa məcbur eləyək. Xalq qarşısında onların hesabat verməsini təmin eləyək. Onların xalqdan oğurladıqları 10 milyardları xalqımıza qaytaraq. Siz də əgər bunu istəyirsinizsə, o zaman AXCP və Musavatın formalaşdırdığı seçki blokuna dəstək verin və sizin səsiniz parlamentdən gəlsin. Hörmətli xanımlar, hörmətli bəylər, bizim problemlərimizin böyük bir hissəsi bu oğurluqla bağlıdır. Amma tək oğurluqla bağlı deyil. Rüşvət, monopoliya, insanlara dolanmaq imkanının verilməməsi, hüquq mühafizə orqanlarının, məhkəmələrin özbaşınalığı, icra orqanlarının özbaşınalığı adamlara öz halalca çörəyini qazanmağa imkan vermirlər. Və nəticədə Azərbaycanda böyük bir təbəqələşmə formalaşıb. Təbəqələşmə nə deməkdir? Bugün Azərbaycanın hər yerində böyük bir inkişaf olduğunu deyirlər. Çox saylı hündür mərtəbəli binalar tikilir. Dəbdəbəli binalar tikilir.
O binaları dünənki görüşdə bizim məhəllədə bir yoldaş dedi. Mənim sözüm deyil, sadə xalqın sözünü deyirəm, təkrarlayıram burada həmin adamın sözünü. Deyir ki, o binaları tikən də özləridir, satan da özləridir, alan da özləridir. Təqribən 30 min adam formalaşıb Azərbaycanda. O danışırlar inkişafdan, şəhərin küçələrində şütüyən o bahalı maşınlardan, həmən o bahalı mənzillərdən. Onun xalqın 99%-nə nə adiyyəti var? Mən sizdən soruşuram, həmin o milyardların sizə bir dəxli olunmu? Sizin həyatınızda dəyişiklik olunmu o milyardlardan sonra? Bəli, böyük bir təbəqələşməni yaşayırıq biz hal-hazırda. Bu təbəqələşmə onda göstərir ki, özünü. İnsanlar 75 manata, 85 manata aylıq yaşamağa məcbur edilirlər. Bir halda ki, hər gündə 1 milyon adama o 75 manatı vermək olar. Təsəvvür edin, bir günün qazancıdır o, bir günün. Amma onu ayda bizim adamımıza verirlər ki, bir ay sən o 75 manata yaşamalısan. Uzaqbaşı 75 manat bu pensiyonerin ən az maaş alanındır. Yaxşı, müəllimlər olsun. Azərbaycanda müəllimlərin 170 min müəllim var. Onun orta aylıq əmək haqqı 219 manatdır. 219 manata müəllim dolana bilirmi? Yox. Neyniyir? Şagirdlərdən pul tələb edir. Təhsil sistemi məhv olur. Valideynlər o pulu verə bilmirlər. Təhsil məhv olur. Siz məcbur olursunuz əlavə repetitor tapmağa. Həmin o repetitorlara kim pul verə bilirsə, övladını oxudur. Kim bunu tapa bilmirsə, övladlarımız bizim gözümüzün qarşısında kör olur, bədbəxt olur, oxuya bilmirlər. Bizim millətimizin genofondunu məhv edirlər. Təbəqələşmə buna gətirib çıxardır. Azərbaycanın həkimlərinə 130 manat pul verilir. Yekə-yekə regionun lider dövlətindən danışırlar. Heç utanmırlar. 130 manat ali təhsilli həkimin maaşıdır. Ona görə də həkim neyniyir? Hər bir gələn xəstəyə potensial soyğunçuluq obyekti kimi baxır. Adamlar artıq xəstələnən zaman xəstəlikdən daha çox həkimdən, aptekdən necə qurtarmaq haqqında fikirləşirlər. Bugün Azərbaycandakı ədalətsizlik, təbəqələşmə bundan ibarətdir. Və bizim mübarizəmizin ən kökündə duran prinsiplərindən biri məhz bu təbəqələşməyə qarşı çıxmaqdır. Bu haqsızlığa qarşı çıxmaqdır. Əgər siz bu təbəqələşmədən bezmisinizsə, əgər siz bu kasıblıqdan bezmisinizsə, bu haqsızlıqdan, hüquqsuzluqdan bezmisinizsə, o zaman sizin sözünüzü deyən insanlara dəstək verin. Sizi düşünən, sizdən ötürü həyatını riskə qoyan insanlara arxa olun, dəstək verin və biz sizin sözünüzü Azərbaycanın parlamentinə, dünyaya çıxaraq. Mən inanıram ki, bugün AXCP Musavat blokundan olan namizədlər, tək mən yox, bu dairədə mənəm sizin namizədiniz. Amma digər dairələrdə də olan bizim namizədlərimiz buna qadirdir. Yetər ki, siz bizə dəstək verəsiniz.